bugün mən kartingdə bir tanınmış bir tiktoker ilə savaşacağım, yəni sürəcəm. Kim daha yaxşı sürür? Mən sürürəm yoxsa o tiktoker? Bu arada həmin o tiktoker PUBG oynayandı. Bu kanalda da söz vermişdim ki, sizə tez-tez videolar çəkəcəm, vlog videoları çəkəcəm və oyun tematikasını, PUBG tematikasını yavaş-yavaş buradan yönləndiririk Energizer Gaming kanalına. Burada isə vloglar qalacaq. Nəysə, videonu bəyən, kanala abunə ol, bildirişləri açmayı unutma. Və mən gəlmişəm bura. İndi düzdür, gecikir bizim qonağımız. Amma gəlin sizə buranı göstərim. Məkan yerləşir Su İdman Sarayın arxasında. Göstər Su İdman Sarayını, zəhmət olmasa. Bu Su İdman Sarayıdır. Bu Su İdman Sarayıdır, bulvarda. Və Su İdman Sarayının arxasında belə bir yer var. Burada Azərbaycanın demək olar ki, mənə görə ən yaxşı kartingidir. Niyə? Mən sizə deyim, maşınlar təzə və çox sürətli. Elektrik maşınlar deyil, benzinlə çalışan var. Benzin yoxsa solyarka, neysə də, yəni bildiyimiz motorla işləyir də, yəni elektrik deyil. Profesional maşınlardır və Azərbaycanda ən böyük ərazisinə görə kartingdir, yolu çox yekədir. Neçədir? Nəysə, çox uzundur, ondan deyil də açıq havadadır. Bu da çox əladır. Bir sözlə, bu kartingi çox sevirəm və bu arada bu karting yeniləndi. Artıq bura əvvəl gəlirdisə, unudun, çünki yenidən başlayıblar fəaliyyətə və daha da maraqlıdır və daha da keyfiyyətlidir. Nəysə, gəlin göstərim. Yumika Az alışverişin üçün doğru seçim. Çünki burada smartfonlardan tutmuş notebooklara, monitor və oyun konsollarına qədər istədiyin hər şeyi ala bilərsən. Sadəcə Yumika Az saytına daxil ol, istədiyini axtar və seç. Və salam. Sifarişin birbaşa düz qapıya gələcək. Ödənişini isə necə istəyirsən, onlayn və ya qapıda kuryerdən təhvil alanda. Yumika Az, hər şey sənin üçün. Bizdə hər şey hazırdır, qeydiyyatdan keçdik, pulu ödədik, hər şey hazırdır. İndi gözləyirəm ki, həmən o qaqaş gəlsin, əynimizi dəyişək, kaskları seçək, kameraları hazırlayaq. Bu arada sürməyimizi də GoPro kamerasına çəkəcəyik. İnşallah ki, düşüb yerdə qalmaz. Təsəvvür elə düşür, üstündən keçir. Adını çəkdim sənə. Neysə. Mənim artıq rəqibim gəldi. Hər şey hazırdır. Bir dənə rəqibi gözləyirəm ki, gəlsin. Gəl. Buradayam, buradayam. Necəsən? Salamlayıram dəyərli dostlar, siz yaxşıyım. Sən necəsən? Çox sağ ol. Mikrofon işləyir. Nə var, nə yox? Qadir mikrofonu işləyir. İnşallah ki, işləyir. Məsələ burasındadır ki, nə Qadir sürə bilir, nə mən sürə bilirəm. Maşınımız da yoxdur. Yəni sıfır, pravamız belə yoxdur. Ancaq belə deyir, mən bayaq zarafatını eləmişəm. Toğrul orada bir dənə maşın təkəri də maşını qoyub, mənə bir dənə pastı maşın verəcəklər orada. Təsəvvür, 30 maşın verir buna. Kartingdə sporlaşacaq, kim daha yaxşı nəticə verirsə, qalib gəlirsə, digəri ona neynir? Uca? Sənə uca, mənə uca, yoxsa izləyicilərə? Təbii ki, izləyicilərə Təbii ki, izləyicilərə. Sən neynirsən uca, o qədər ucayın var sənin. Təbii ki, izləyicilərə eləyək, amma nə qədər eləyək? Sən seç. Sən nə qədər desən, mən razı olacam. 800 desən də, 1600 desən də, 50 min desən də, 100 min desən də, söz səndə. Valla, təmiz, səmimi. Valla, birinci növbədə bunu deyim, izləyicilərə keçək. Ucaylarınız FF Qadir'da. Yo, estağfurullah. Onsuz da sizə hədiyyəmiz var bir dənə, necə? Çünki Toğrul bu yaxınlarda ata oldu, bir daha səni bir dənə xüsusi maç edən balaca bir pro PUBG Mobile oyuncusu yenə gəlir. Junior Energizer gəlir, gəlib uca. Buna əminəm, ona görə də mən xəcalətliyəm, əli boş gəlmişəm bugün, çox pis ağlımdan çıxıb. Ancaq ki, izləyicilərimizə buna görə 8100 UC hədiyyə məndən, ancaq ki, kanala abunə olanlara mütləq və yoruma ID-nizi yazırsınız. Mütləq şəkildə videonu da bəyənirsiniz, bunu öncədən deyim. Bu nağdır, buna, yəni ki, bunun ora dəxli yoxdur. İndi keçək ikinci. Like atmayanın gecə yuxusuna girəcək. O, heç. İkincini də, çünki səndinən də Toğrul da, ikincini səndinən. Təklif eləyirəm, 16200 UC, qoyaq ortalığa. Yes. Mən udussam, mən ödəyəcəm. Qadir udursa, Qadir ödəyəcək. Okey. Yes. Narahat olun, mən uzacam. Bimomi 24300 UC, yəni bu videoda... 2 nəfər. Biri 16000, biri 8100 UC. Onda nə edirsiniz? Videonun altına öz ID-nizi yazırsınız. Bir dənə ID yorum buraxması. Salam, mən qatıldım, yox. ID olmalıdır. ID olmasa qalib gəlməyəcəksiniz. Qadirlə otururuq növbəti videoda, ya
bilmirəm indi. Görün Yəqin nə ki tək TikTok. düşünürəm ha. Işıqlar sönmüşdü, başımız adını yumamışam. Yaxşıdır. Saç var, vurmaz. Bir dənə bizə bax. Kiwi, təzə yetişmiş Saqqal da kiwi. yəqin normaldır, heç nə. Vəsə, Nəysə də uzatmayaq. Gedək içəri səni tanış eləyim. getdik. Go. Getdik. Sənə qəşəng maşın seçmişəm. Yəni bu maşından burada yoxdur. Sən bundan 100% qalib gələcəksən. Seçmişsən. Hə. Dəyərli izləyicilər, ən adil şəkildə, ən ədalətli şəkildə asfalt Qədim təmizləyən, maşını- ya ot biçən yerdə asfalt təmiz. Özü də 95 ilə işləyən, 85 ilə gedən, Körkə. ondan sürəcək. Pisdir bura. Əladır. Burası oturub ayağını Oturmaq olur. Bu itələyəcəksən. necə içinə girirsən? Ayağını itələyəcəksən. Nəysə zarafat idi. Gəl, gəl. Özü də professionaldır ya. Buna Necə bax. körkər. Professional. Dədən var. Professional. Asfalt təmizləyən. Bəlkə səni ikiliyə oturaq, bu 95 ilə gedir. Sən ilişəcəkdim nəsə ilişməyəcəm. Bir şey deyəcəyim, demirəm. Deməli, burada söhbət nədir? Hə. Mən bilmirdim. Mən evləm sırf yarışırıq. Ancaq ki, məsələn bir 10 kruq da vursaq, 10 kruqun içində bir kruq seçiləcək ki, ən yaxşı göstərdiyin nəticə. Məsələn bir kruqu vurmusan 51 saniyəyə, o bir kruqu vurmusan 49-a, 49 sənin ən yaxşı nəticəndir. Məsələn məndə 49-dur, Toğrulda 40-dır. Deməli, Toğrul 40 manat götür gəl. Toğrulda 40-dır. Mənim məntiqim. 872 nəfər. Yəni biz ötüşməyəcəyik. Burada yarışma zad getməyəcək kim kimi. saniyələrin yarışı olar. Hə, kim birinci yaxşı kruq nəticəsi. Kruq yox, dairə. Dairə üzr istəyirəm. Toğrul burada sürüb. Çoxdan Mən sürmüşəm. Qəbələdə sürmüşəm, amma deyirlər ki, Qəbələdəkin buradakının heç bir əlaqəsi yoxdur. Yəni Heç ki, bir orada əlaqəsi çox yavaş gedir. Burada çox başlayıb. Bir dənə test olacaq. Bir də ki, dünən 3 saat məşq edib. Yaxşı da. Yaxşı da, Qulaq dedim 2 saat yarım oldu. Birinci kruq sayılmayacaq. Nəyə Hə. görə? Çünki sənə vaxt verəcəklər ki, sən tanıyasan xəritəni. İkinci kruqdan Mən artıq Bavura hesabla. girəcəm, təşəkkürlər birazdan orada olmuyor. Sür gedərsən evə, yaxşı. Zarafatsız mən aparıram oradan. Buradan çıxacaqsa, burada çıxış Çıxardım var. ona getirəm ki. Oradan Nişanla çıxacaq. getirəm. O biri bayaqçı professional. Yolun qırağı ilə gedirəm, avtobuslar gedir də, təsəvvür elə. Amma sənə deyim, bax orada bir qız var, yoxsa oğlandır, bilmirəm. Nicat. 47 saniyə gəldi. Qısati, bu arada onlardan da baxa bilər nəticələri ya. Hazırsan? Bu Keçən vəki video kimi sən udarsan yoxsa mən sonra milyonlar Qadir əvvəl solo oynayanda Baygin çox sürürdü. İndi görək burada necə Baygin sürəcək. Bu nə idi ha? Toğrul belə. Yəsən altıma İndi o batırdım. 5 nömrə sənsən ha? Neçə 5 saniyədir nömrə o? mənəm. 43 922 Yarım- sən. Yarım millisaniyə. Yarım milli saniyə. Yarım milli saniyə ilə 16200 ölçək. Məndən çıxacaq. Yarım millisaniyə ilə Qadir uduzdu. Mən bu kadrda soyuna bilmərəm, başımda elə görünməsin. Mən elə görünmür. Qəşəng idi, zor idi. Bu arada maşınlar təzədir deyənə daha sürətlidir, yol maraqlıdır. Mənə elə gəlir ki 43 900-ü daha da aşağı vuraram. Sənə Yəni söz 40 deyim. saniyə vuraram. Özdə, sənə bir dənə söz deyim. Seyrəmir ha. Yormur maşınlar Hə. adamı. Elə gəlir ki, yorulacaqsan, ağrıyacaqsan Yes. yoxsa yox. Yes, birinci bir 2-3 kruq mən fırlanmışam, orada yəqin kadrlarda düşüb, az qalası girirdik, avariya zad olurdu. Ancaq ki,
3 kruqdan sonra tutmaq olur işi. Bir Deyir nədir? Deyir dayan. Mən danışanda elə deyir dayan. Elə belə şey oldu qardaş. Üçünüz birləşmisiniz mənə qarşı. Mənə gəlir ki, maraqlı idi. Super, maraqlı söz. Doğrudan? Hə, Allah. Vallahi. Hissləri bir ilk dəfədir belə professional sürürdün. Mən dedim də sürmüşəm Qəbələdə. Orada həm belə getmirdi, həm də buranın Luna Parkı deyir, 800 Luna Parkı metrdir. Bu arada paştı 1 kilometrdir də. Biz Ha. 1 kilometri 43 922 Toğruldadır, 44 384. Yəni 4 millisaniyə nədir bu zümrüt? Arxasıca düşmüşəm bunu. Bilirəm ki, vot görürəm ki, buraxan deyil mənə. Dedim ki, tormoza oturum, bir qrup buna verim. Rahat sürüm özüm üçün. Yoxsa buraxan deyil mənə. Nə danışır bu? Möhtəşəm yarış idi. Çox sağ ol, doğrudan. Əllərinə sağlıq. Mən bilmirdim ki, Ayaqlarına sağlıq. mən özümə güvənirdim, amma bilmirdim ki, Qadir belə nəticə verəcək, açıq deyirəm. Super. Sürür. Dünən 3 saat məşq eləyib, amma əyləşdi. 3 saat məşq eləyib ki, nə var, yarım millisaniyə tez gəlsin. Bu arada aşağıdan mütləq şəkildə dəyərli dostlar, saniyə vaxtınızı almaz. Videonu bəyənirsiniz, Toğrulun kanalına abunə olursunuz və yoruma da ayrı bizi yazırsınız. Çünki bizim ümumilikdə 24 minut 300 ölçü çəkilişimiz mənə də var, çəkilişimiz var. Ona görə də mütləq ayrılar yazın ki, Xərci qalib saldıq. seçiləcək. Xərci saldıq. Biraz utanıram, amma Utanan sifət yoxdur, amma ki heç nə. yaxşı. Atışaq bəlkə. O danış, doğru. Sağ ol. Mən bura gəlməməliydim. Hə, yaxşı. Ucelərinizi də əlbəttə ki, mənim əvvəl uce mağazam var idi, sözün açığı. Uce mağazamı bağladım çünki mən o nervatropka lazım deyir. Çox əsəb keçirdim, amma doğrudan çox mən bu yaxınlarda axırıncı dəfə səndən aldım uceni. Çox sürətli və güvənli uce axtarırsınız mütləq FF Qadirdən. TikTokda nömrəsi var. Girib yazın. Çox sərfəli, çox sürətli. Əsas ki, güvənlidir. Pulunuz batmayacaq. Sağ olsun. Doğrudan? Bəli. Hələlik.